Tوفيق Yaqubliyə azadlığı bir xala xətrin qalsın, tarixə düşsün deyə yazmamalıyıq. Bu işə canımızı, ürəyimizi qoymalıyıq. Hər gün, hər saat, hər dəqiqə fikirləşməliyik. Bax, başqa nə niy edə bilərəm? Mən inanıram ki, hər kəs bu sualı özünə qoysa, cavab tapa bilərik. Bizim həbsxanaların qapısını gedib sındırmaq imkanımız yoxdur. Amma bu ictimai rəyi biz o həddə qədər qaldıra bilərik ki, Azərbaycan hakimiyyət İlham Əliyev elə bu gecə fikrini dəyişib bu təşkilatı tərslik, təşkilikdən dönə bilər, daşa təyindən tökə bilər. Bundan ötürü biz ürəyimizi qoymalıyuq. Tofiq Yaqubliyə azadlıq deyəndə bütün canımızla, hüceyrələrimizlə deməliyik. Mən bir misal çəkim hörmətli tamaşaçılar. Bütün müqayisələr bilirsiniz ki, qüsurludur. Ona görə bu gətirdiyim müqayisədə də qüsur görsəz üstündən keçin. Təxminən bir 2 il bundan əvvəl Azərbaycan penitensiar sistemində belə bir hadisə oldu. Müğənnilərdən biri, qadın müğənnilərdən biri həbsxananadan kriminal aləmin tanınmış şəxslərindən birini, hansısa bir lotu idi yoxsa avtoritet idi, onu qaçırdı. Bizim hamımız üçün həbsxanalar top dağıtmaz, quş uçmaz bir yerdi. Amma o qadın müğənnini bacardı, o sevgilisi idi mi, dostu idi mi o, mən bilmirəm, o şeylərə keçmək də istəmirəm. Onu həbsxanadan qaçırdı bildi. Nəyin hesabına? İsrar və məhəbbətin hesabına. O yol tapdı. Mən demirəm, ey Geday Tofiq Yaqubunu yenə yəni o e, fədaialatsın idi də, fədaialatsın kimi həbsxananın qapısının açarın hansısa formada oğurladıq, oğurlayaq Tofiq Yaqubunu qaçırdıq ordan. Yo, bu yol bizim yolumuz deyil. Mən bu misala ona görə gətirdim ki, əgər bizdə də o kriminal avtoritetlə o müğənninin arasında olan münasibət qədər ciddi, ısrarlı, möhkəm məhəbbət olsa, istək olsa, biz də bir başqa variantla tofiq yolu ilə da digər siyasi məhbuslarımızı da həbsdən azad edə bilərik. Məhəbbət çatışmazlığı var. Bir dənə də şeir yadıma düşür. Əli Kərimin. Desəsəm mən Tofiq Əgəbəyinin anbarlı test dizəli Kərimdən sitat gətirirəm. Şeirin adı yaddımda deyil, amma ümid edirəm ki, bu şeiri çoxunuz bilir. İki sevgi də, hə. Bu şeirin adı İki sevgi idi. Orda Əli Kərim bir qıza iki nəfərin məhəbbətindən bəhs edir. O aşiqlərdən biri deyir ki: Gözəl qız, sən saxsussan, iki qəlb arzususans. Mən ki səni sevirəm, susuzluğun od vurub kös kimi yandırdığı dodaq su sevən kimi. Mən səni deyir susuzluqdan dodağı jadar-jadar olmuş bir insan kimi sevirəm. O isə, yəni digəri səni sevir kabab üstən sərin su pis olmaz deyən kimi bura bəsən şirin qolun budağını qırdım deyir mən səni dodağı cadar-cadar olmuş bir insan su istəyən kimi istəyirəm o isə deyir ki hər şeyi yeyib içib kefin görüb deyir bir yaxşı kababdan sonra bir stəkan su kimi Tofiq Yaqubunu biz şəbab üstündən bir stəkan su pis olmaz kimi sevməməliyik. Sevmək burada ümumi ifadədir. Yəni onun azadlığın bu şəkildə istəməməli ki, Tofiq Yaqublu da çıxsa pis olmazdı. Tofiq Yaqubunun azadlığını biz vacibat kimi, zərurət kimi istəməliyik, tələb etməliyik. Tofiq Yaqublunun günahsız yerə bu qara qəsisinin ölümə məhkum edilməsi bizi narahat etməlidir. Yeməyimizi, içməyimizi irin edib burnumuzdan gətirməlidir. Və biz o hirsimizi, hiccəmizi, istəyimizi ətrafa bəyan etməliyik, sosial şəbəkəyə, danışdığımız insanlara. Hər sadımız, hər dəqiqəmiz, hər, hər hərəkətimiz Tofiq Yaqublu deməli.